Çözülə bilərəm ki, Allah şəhidlərimizin anasına səbir versin. Döyüşçü yoldaşlarımız vardır, həqiqətən. Gözümüzün yolların arxasında inşallah saxlanılmaz gələcək. Allah yaralılarımıza da ki, şəfa versin. Biz fəxr edirik ki, belə bir ordumuz var. Həqiqətən də ordu ilə fəxr eləməlidir. Çünki biz sevinclə gedmişik. Sevinclə. Həsrət bəy, sizə bir sual verim. Siz işlədiyiniz şirkətin rəhbəri idiniz, hər zaman belə rahat işlərdə çalışırdınız. Çətin olmadı sizə gedib belə şəraitdə döyüşmək? Mən şəxsən necə uyğunlaşdınız? Ordumu fikirləşdim, qələbəni fikirləşdim. Mənim üçün qələbəm varlıqdır. Əgər biz o qələbəni əldə eləmişsikcə, bu puldur, şirkətdir, sağ-salamat qalmışam, canım sağdırsa, bu böyük bir qələbədir. Bundan güclü qələbə yoxdur. Danışardınız da fikirlərinizi deyərdiniz. Hansı hisslər keçirirsiniz? Bu dəqiqədə belə hissim, belə sevinç, belə yoxdur. Biz Azərbaycanla fəxr edirik. Cənab prezidentimizlə fəxr edirik. Eşq olsun Azərbaycan xalqına. Fəxr edirik elə prezidentimizlə. Eşq olsun Ali Baş Komandanına. Allah var eləsin bu bizim Azərbaycan xalqına. Allah bütün Azərbaycan əskərinin, Azərbaycan zabitin qorusun. Allah cənab prezidentimizə, Ali Baş Komandanımıza ömür versin. Çünki onun sayəsində bugünləri Azərbaycan xalqı, Azərbaycan əskəri zəfər çaldı. Qarabağ Azərbaycandır. Allah Azərbaycan ordusunun zabitlərin, əskərlərin qorusun. Amin. Allah yar olsun əskərlərimizə. Amin. Çox sağ olun. Qələbə bizimdir. Sizləri Kərcanına gözləyərik inşallah. Gələcək Kərcana, Xankəndinə. Qarabağa inşallah. Keçin bura, keçin bura, keçin bura. Sizi bildirin, hansı hisslər keçirirsiniz? Bugün qələbə paradı keçiririk. İstəyərdik fikirlərinizi diləyək. Buyurun. Fikrimiz odur ki, qoy bütün Azərbaycan xalqı bilsin ki, Azərbaycan ordusu təkcə o Qarabağ torpaqlarında döyüşən, o südəmər erməni ağızlarından süd yiyən erməni əsgərlərindən döyüşməyib. Azərbaycan ordusu Liviyadan, Beyrutdan, Fransadan, Suriyadan gələn erməni terroristləri ilə döyüşüb. O torpaqları biz erməni terroristlərindən azad eləmişik. Biz orada həqiqətən 44 gün ərzində şiş kimi canımızı qoyub. Qanımızı qoyub bütün dünyaya, bütün dünyaya, terrorist dövlətlərə, Ermənistanı, erməni dığalarını müdafiə edib bütün o erməni terroristlərini başa saldıq ki, siz də o erməni terroristlərini tayısınız, ancaq Azərbaycan xalqı ilə, Azərbaycan ordusu ilə siz mübarizə apara bilməzsiniz. Yaşasın bax Azərbaycan xalqı, yaşasın Azərbaycan ordusu, yaşasın onun Ali Baş Komandanı, sənət prezidentimiz İlham Əliyev, eşq olsun Azərbaycan xalqına, Azərbaycan ordusu ilə bərabər, Azərbaycan bütün qadınları, bütün kişiləri, bütün 10 milyonlu xalq bizlə döyüşüldü. Arxa dəfədə də olsalar, heç vaxt ordumuzu yaddan çıxartmadılar. Biz sizinlə fəxr edirik, ey Azərbaycan xalqı. Var olsun Azərbaycan. Biz dünyaya başacağız ki, Azərbaycan başarılıdır. Azərbaycan dayı var. Valla mən çox gözəl qürurlar keçirirəm ki, mən də bu vətənim fəxr fərmanı kimi, oğullar kimi gedib ən azından bu torpaqlarımız, işğal olmuş torpaqlarımız erməni dağlarından cənab prezidentimizə əmr verdi. Biz də elə yığışıb getdik könüllü. Torpaqlarımız işğaldan azad eləmiş. Ən azından bizim də nə deyim, bu bugünkü gün bu torpaqlarda gezməyə haqqımız var. Bu torpaqların alınması şəhidlərin qanı hesabına olundu. Allah şəhidlərə rəhmət eləsin, yaralılarımıza şəfa versin. Allah xalqımızı mərd evlatlarını qorusun. Biz haqqı Allah da haqqı sevir. Mən döyüşə gedəndə Allah Məhəmməd yarı dedim, getdim. Allah Məhəmməd yarı deyərək çıxdım. Allah saxladı. Bizimki gün burada. Vəssalam, canınız sağ olun, sağ olun. Bu döyüşdə iştirak edən bütün qardaşları salamlayıram. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mənim komandirim olan Vəliyev Rəşad da fəxri ada layiq görünüb. Paşayev Riyad, onlara da Allahdan can sağlığı, şəfa diləyirəm.
Allah korusun inşallah Azərbaycanımızı. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan. Bizim bu əsker kardeşlerimizi Allah korusun, Allah hifz eləsin. Amin. Yaralı kardeşlerimize Allah şafa versin. Bir daha Azərbaycanımıza pis gün göstermesin inşallah. Birinci Qarabağ savaşında iştirak eləmişəm. Hal-hazırda ikinci Qarabağ savaşında oğlum Salih Məmməd Firudin oğlu yaralıdır. Şuan alınmasında iştirak edildi. Şuan tarafında yaralanıb. Bir ayda hal-hazırda müalicəsini davam elətdirir. Şəhidlərimizə Allah rəhmət eləsin. Ondan sonra yaralarımıza Allah şəfa versin. İtkilərimiz də tezliklə tapılsın. Valideynlərin gözü yoldan yığılsın. Bu qələbə bayramımızı mənim oğlum qarşı qanın tökülməsinə, şəhidlərimizin ruhuna qarşısında baş əyirəm ki, onlar bunu əldə elədi, hansı ki biz əldə eləyə bilmədik. Gün o gün olsun ki, bu qələbə bayramını daca o keçmiş ulu babalarımızın torpağı İrəvan şəhəri olanı da ala, o paranı da buradan keçirək. Mən onda fəxrlə rahat nəfəs ala bilərəm. İnşallah.